Qalxıya qalxan canavar qurub.
Var. Gəlmişik o zirvə ilə, görsən həm qayalıqlarla da yavaş-yavaş düşürük aşağıya doğru və Xalax yolu arxamızda, bizim qrup da burada, çadırlar qurulur, yeməklər hazırlanır. İnanılmaz bir görüş. Və bizim qrup çadırlarda qrup nəhayət olaraq yeməyə qovuşdular. Ay sağ, yeməyə nəhayət ki qovuşdular. Çadırlar hazır. Göl burada. Və yemək yedik. Dakanca. Soyuq qutardı. Hə? Qutardı deyəsən. Bəncə bir dəqiqə qaynadır. Sən yoxdur. Azdır, çoxdur, fikrim elməyə xəsas odur. Videoya uydu. Bir dəqiqə qaynadır.